Hansı işi gördüyümüzden asılı olmayaraq gərək o işi sevək. Çünki sevə-sevə gördüyümüz işlər bütün məhdudiyyətləri, əngəlləri aşmağı bacarır. Elə bugün paytaxtın məşhur restoranlarından birində mən bunun şahid oldum. Təşəkkür edirəm. Elə ki, buranı baxırsan, baba bu işarəni. Qapıdakı qarşılamadan ofisiant işinə, hətta mətbəxə qədər bütün xidmətləri daimi yox, bir günlük işçilər icra edirlər. Onlar xüsusi qayğıya ehtiyacı olan uşaqlardır. Gördükləri işdə isə onlara məkanın əməkdaşları kömək edirlər. Restorana təşrif buyuran qonaqlarsa təəccüblərini və sevgilərini gizlədə bilmirlər. İlk girdiğim anda zaten evet şaşırıyorsunuz ama böyle bu tarz şeylerin daha sık sık yapılmasının taraftarıyım. Çünkü toplumsal olarak farkındalık yaratmak çok güzel bir şey. Bunun için de sizi tebrik ediyoruz. Dünen bu mekanın sosyal şebekesinden gördüm ki bugün özel bir gün olacak ve çok büyük hevesle, çok büyük marakla geldim. Karşılaştığım manzara da o kadar güzel manzaraydı ki hal-hazırda ben sevinç gözyaşlarına boğuluram. Hakikaten de bizim özel uşaqlarımızın cemiyetin bir ferdi olarak belə yerlərdə özlərini tapması, öz istedadlarını göstərməsi çox gözəl, çox qürur verici bir histi. Həqiqətən də çox xoş oldu buradakı uşaqlarla görüşmək, bunlarla tanış olmaq. Çox istərdim ki, bu layihələrimiz daha da davamlı olsun, daha da geniş formada olsun. Gördüyünüz uşaqlar bundan əvvəl də bu cür fərqli layihələrə qatılıblar. Məqsəd, müxtəlif fiziki məhdudiyyətləri olan uşaqların cəmiyyətə inteqrasiyasını təmin etməkdir. Ona yaxın uşaqdır. Biz onları müəyyən saatlar üzərində bölmüşük ki, onlara lazımi diqqəti göstərə bilək. Həm eyni zamanda da onlar müəyyən bir peşəni icra edərkən yararlı olduqlarını əyani şəkildə görə bilsinlər. Çox istəyirdik ki, bunu davam edək. Sessiya şəklində heç olmasa ayda bir dəfə müəyyən məkanlar onları qəbul etsinlər. Fərqi yoxdur, restoran olsun, market olsun, hər hansı bir satış mərkəzi olsun. Yəni bu uşaqların əsas odur ki, yararlı olduqlarını hiss etsinlər və praktik bunu biz insanlar göstərək. Müxtəlif sindromlardan və müxtəlif inkişaf problemləri olan uşaqlardır. Onlara biz ilk tədbirimizdə defile layihəsi eləmişdik və daha sonra məşhurlarla səhnəyə çıxmışdılar. Rəqslərini və müxtəlif deyək ki, göstərilərini göstərmişdilər. Bununla da biz cəmiyyətə səslənmək istəyirik ki, əslində bu uşaqlarımızı cəmiyyətə daha yaxın qəbul edin, onlara özlərini göstərməyə icazə verin və onlar cəmiyyətin bir parçası kimi qəbul edin və unutmayın ki, onların xüsusi istedadları var. Necə ki, xüsusi uşaqlardılar və eyni zamanda xüsusi qabiliyyətləri də var. Özünüzə və dünyanıza yaxın, daha yaxın buraxın. Çox sağ ol əzizim. Təşəkkürlər, təşəkkürlər. Sizə sevginin fərqli tərəfini təqdim edirik. Bizi sevin. Bizdən övladlarınızı uzaq tutmayın. Sevgi əngəl tanımaz. Günün sonunda isə hər bir müştəriyə belə şuarla kart təqdim olunur. Çinarə Vaqif, Emin Əhmədzadə, Teleseher.